Salam əziz izləyicilər. Bakıda uşaqlarını 1-ci sinifə göndərməyə hazırlaşan valideynlərə mühüm məlumat var. Bakıda daimi qeydiyyatı olmayan valideynlər uşaqlarını yaşadıkları əraziyə yaxın məktəblərə 1-ci sinifə göndərə bilməyəcəklər. Çünki 1-ci sinifə qeydiyyatda dəyişiklik edilib. Bakı şəhər üzrə Təhsil şöbəsi bununla bağlı məlumat yayıb. Məlumatda qeyd edilir ki, Bağça şəhərində 2024-2025-ci tədris ili üçün uşaqların birinci sərvə elektron qeydiyyatı prosesində ərazi prinsipi tətbiq olunan ümumi təhsil müəssisələrinin əhədə dairəsi genişləndiriləcək. Bildirilir ki, sünni şagət sıxlığının qarşısını almaq üçün ərazi prinsipi tətbiq olunan məktəblərdə ilk növbədə həmin təhsil müəssisələrinin mikro ərazisində daimi qeydiyyatda olan vətəndaşlar övladlarını elektron sistem vasitəsilə qeydiyyatdan keçirə biləcəklər. Daimi qeydiyyatı olmayan valideynlərə şagird sıxlığı olmayan məktəbləri seçmə imkanı yaradılacaq. Məlumatə görə, 1-ci sinifə qəbulla bağlı mikro ərazilər müvafiq icra hakimiyyəti orqanlarının təqdim etdikləri dislokasiyə uyğun olaraq müəyyənləşdirilib. Ona görə də vətəndaşlar daimi qeydiyyat ünvanının dislokasiyada olmasını dəqiqləşdirməlidirlər. Yeni inşa olunmuş binalarda yaşayanlar isə Azərshift ASC-nin abonet kodu öz adına olan evlərinin ünvanlı dəqiqləşdirmələrdir. Daimi qeydiyyat ünvanı disploqasiyada olmayan valideynlər bir arizində, yəni 15 fevral 2024-cü il tarixinədək 5, 6 və 7 sayla Asan Xidmət Mərkəzinin Təhsil Xidmətləri bölməsinə yaxınlaşaraq müvafiq formanı doldurmaqla təklif və rəylərini verə bilərlər. Əlavə sual alın vətəndaşlara Bakı şəhəri üzrə təhsil dairəsinin çağırım mərkəzində, yəni 146-1 nömrəsinə zəng etmək və ya dislokasiya ədresi bako@edu.gov.az elektron poçtuna yazmaq tövsiyə olunur. Bakı şəhəri üzrə təhsil dairəsinin məlumatında deyilir ki, uşaqların birinin sərvət elektron qeydiyyatı prosesində məktəblər üzrə ərazi prinsipinin tətbiqindəki yeniliklərin əsas məqsədi vətəndaş məmnunluğunun təmin edilməsidir. Söylə şagət sığrılığının qarşısının alınması, vətəndaşlara göstərilən müvafiq elektron xidmətin təkmilləşdirilməsi, sosial ədalət prinsiplərinə əməl olunması, uşaqların məktəbə qeydiyyatı prosesinin sadələşdirilməsi və vətəndaş müraciətlərinin cavablandırılmasında daha çevik mexanizmin yaradılmasından ibarətdir. Qeyd edək ki, ümumi təhsil müəssəələrinin 1-ci siniflərinə qeydiyyat prosesi Məktəbə qədər EduAz elektron portalı vasitəsilə aparılır. Ümumi təhsil məsələlərinin birinci siniflərində şagird qəbulu elan olunduqdan sonra əvvəlcə elektron sistemdə qeydiyyat, daha sonra isə məktəb seçimi prosesi aktivləşdirilir. Deməli, xəbərin məzmunu budur ki, daimi qeydiyyatı olmayan valideynlər uşaqlarını yaşadıkları əraziyə yaxın məktəbə yerləşdirə bilməyəcəklər. Əgər yaxın ərazidə yerləşən məktəblərdə boş yer qalarsa, qeydiyyat aparla bilər. Amma nəzərə alınsa ki, Bakı şəhərinin mərkəzi rayonlarında yerləşən məktəblərdə şagird sıxlığı mövcuddur. Ona görə də daimi qeydiyyatı olmayan vətəndaşların uşaqlarını yaxın məktəblərə yerləşdirməsi böyük ehtimalla mümkün olmayacaq. Beləliklə, daimi qeydiyyatı olmayan valideynlər öz uşaqlarını kənarda yerləşən məktəblərə yerləşdirmək məsuliyyətinə qalacaqlar. Odur ki, Bakıda daimi qeydiyyatı olmayan vətəndaşlar bu gündən etibarən, yəni Yanvarın 15-dən etibarən 5, 6 və 7 yaşlı asan xidmət mərkəzlərinə müraciət etməlidilər.